اللهم صل على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وبه نستعين إنه خير ناصرين ومعين وصلى الله على رسوله الأمين رب اشرح لي صدري ويسر لأمري امري واحلل من لساني يفقهوا قولي behakı Fatıma və Əbi hal və bərlihal və bəniha və sir-ül müstəvda'i fiha Allahumma salla ala Muhammad və ali Muhammad və rəccil faracuhum Tarixan Hzrət Ali alayhissalam insanların bir hissəsinin demək olar ki çox hissəsinin ixtilaf eləməyə bəhanə yerləri olub. Dünyaya məzlumiyyətiylə bütün dünyanın məzlumiyyətini sərgiləyən Həzrəti Əmirül Əl Möminənin Ali ibn Əbi Talib aləyhissalam bu zəhmətlərin, hal-hayatında, bu əziyyətlərin bu qədər böyük yükün altına Həzrəti Peyğəmbərin məktəbə ehtiramına girib Və ye canı şəxsidir ki, özü dünyadan köçəndən sonra özünün varlığı barəsində, qəbrinin varlığı barəsində, yaşadığı həyat barəsində, tarixən insanlıqdan kənar yollara düşən insanlar bu şəxsiyyətim barəsində daim ixtilaf eləyiblər və daim bir çox şübhələr ortaya atıblar. Amma Hazrat Əmirul-Müminin Ali ibn Əbi Talib aleyhissalamın həyatı bir cür Allah istəyən kimi formalaşıb ki, insanlar barəsində nə qədər şübhələr meydana gətirələr, öz həyatları sual altında qalıb və öz həyatlarının azğınçılığı sabit olub. Kim məsum imam imamların barəsində şübhə meydana gətiribsə, O şübhə yaratdıqları məktəb olsun, yaratdıqları bir zehni təsəvvür olsun, yaratdıqları bir cəmiyyət arasında bir ixtilaf olsun, özlərinin həqiqətən azğınçılığına xidmət eləyib. Mutaal Allahın insanlar Allah'a məkr eləyərlər, Allah da olaraq məkr eləyər ayəsinin bir mənası budur. İnsan Allah'a qarşı bir məkr eləyəndə əslində Allah onun əmalının ehtiramına Allah'a qarşı elədiyi məkr elə onun özü üçün qərar verib. İnsan Allah'a elədiyi məkrə fikirləşmir ki, özü üçün qərar verib. Eyni lə həzrət Əli alayhissalam və digər məsumlar alayhimussalamın barəsində hər nə qədər dünyada şübhələr meydana gətiriblərsə, hər nə qədər İxtilaf meydanə gətiriblərsə, insanlar özlərinin kimliyi, azğınçılığı, özlərinin rüsvayçılığı, özlərinin həqiqətən mənfi həyat yaşadıqları, batil bir həyat yaşadıqları sabit olub. Məsumlar əleyhissalamın barəsində nə qədər şübhə meydanə gətiriblərsə, özlərinin bədbəxtliyini sabit eləyiblər. Daimən dünya həzrəti Əmirul-Müminin barəsində hesabkitab eləyib, bir qrup müdafiə eləyib, məzlum olub bir qrupta daim müdafiə edənləri tənqid və təhdid eləyi Hzrət Əmirül Möminin məzlumiyyətinə dair o qədər tarixdə sözlər var. Heç bir zaman eləyə bilməz bunu əhatə eləyə, heç bir zaman eləyə bilməz Hzrətəllə məzlumiyyətin mütləq şəkildə bəyan eləyə. Hzrət Əmirül Möminin məzlumiyyətin mənsumlar qədər heç kim başa düşməyib. Hazreti Əlinin məzlumiyyətini heç kəs İmam Həsən qədər yaxından bilə bilməzdi. Heç kəs Hazreti İmam Hüseyn qədər yaxından bilə bilməzdi. Hazreti Ələysselam hələ peyğəmbər halı həyatda ikən Hazreti Əmirül Möminnə bu gələcəkdə məzlumiyyətindən danışmışdı. Başına gələn bu qədər hadisələrdən danışmışdı. Ümmətin bu qədər azğın olub Hazreti Əliyə qarşı bu qədər hörmətsizliyindən danışmışdı. Həzrət Əmirül Möminin baxın mübarək kəlamına ki, ya Rasulullah, belə bir çətin dövrdə mən sabit qalacamma? -mə? Mən sənin yolunda olacamma? Allah istəyən kimi yaşayıb dünyadan köçəcəmmı? Həzrət Peyğəmbər buyurdu: "Sən nigaran olma. Allah səni istədiyi kimi yaşadacaq. Sən Allahın bəyəndiyi bir həyat sürəcəksən və Allah istəyən kimi də dünyadan köçəcəksən." Həzrəti Əmirül Möminin barəsində məzlumiyyətinə bu söz Bu hadisə yetərlidir. Busr ibn Ertatın Yəmənə hücum eləməyi. Əlbəttə əvvəl Mədiniyə hücum elədi, sonra Məkkəyə, sonra Yəməndə. Bu qədər böyük cinayət törətməyi Hz. Əli ələssalamın nə qədər küfədə olduğu dövrdə məzlum idi. Məzlumiyyəti bu hadisə ilə daha çox sabit olur. Bilirsiniz, Busr ibn Ertat Maviyənin ən yaxınlarından idi. Və cinayətdə 1 nömrə idi, qan tökməkdə 1 nömrə idi. Bu siribnə Ertat o şəxs idi ki, Muaviyəni göndərəndə ona müəyyən tapşırıqlar vermişdi. Amma bu Muaviyənin sözlərini ki, dəqiq-bədəqiq dəqiq yerinə yetirirdi, kəlmə və kəlmə yerinə yetirirdi, bundan əlavə özünün də öz tədbirlərini tökürdü orada. Ki Muaviyə buna göstəriş verdiyindən əlavə özünün öz göstərişləri var idi. O zaman ki Məkkədə, Mədinədə, Yaməndə təqribən oradan qaçıb Şama çatana qədər ki, sonra Həzrət Əmirəl-Müminin bir neçə min qoşun göndərdi Busrinərtatın arxasında özün güclə gəldi yetirdi Maviya Şama. Bu dövrdə təqribən 30 min nəfərin qanını tökmüşdü. Maviya buna tapşırıq vermişdi. Harda Əli deyən var, vur boyunlarını, tök qanlarını diyarların xaraba qoy, məmləkətlərin xaraba qoy, ev-eşiklərin yandır. Heç bir icazə vermə əhli deyənlər sağlam qalsınlar. Hətta göstərişlərinin biri bu idi ki, Məkkəyə çatdın. Necə Hzrət Peyğəmbər zəh cəla cəlalətlə ki Məkkəni fəth elədi, hər kəs ona bəyət eləmişdi. Hətta qorxusundan Atam Əbu Sufyan belə ona bəyət eləmişdi. Məkkə Mədinədə elə bir dənə hal yarat, hər kəs sənin o vəh, vəhşətindən, qorxundan mənə beyyət eləsinlər. Hər kim desə ki, maviyə beyyətdən boyun qaçırdıram, bir an belə mühlet vermə. Özün də öldür, əhli ailənə də gücün çatsa öldür. Məmlə diyarların, evlərin xaraba qoy. Heyvanatına zərər ver. Gücün çatdığı qədər qan tökməkdən əl götürmə, ta ki o kəslər ki, mənə qarşı müxalif olalar. Baxın, Dünya bu cinayəti nə qədər çalışdı örtməyə, nə qədər çalışır örtməyə. Amma örtüləcək bir cinayət deyil. Amma bağlanacaq bir cinayət deyil. Bu cinayəti törədən Busribnə Ertat ki, Ubeydullah ibn Abbasın 2 dən övladı var idi. Kənanə qəbiləsindən bir nəfər onun öhdəsinə götürmüşdü. Gəldi onların ikisini də tapdı, o himayəsinə götürən şəxs getdi ki, ki bunları mənə Bunun böyükləri səhra neşin idi. Olar səhra adamları idilər. Dedi bunların böyükləri, bunun böyükləri mənə əmanət eləyiblər. Mən bunlara dəymə, körpədirlər. Bunların nə günahları var? Dedi ki, o ikisinin də qanını tökməsəm burdan getmərəm. Bu qədər cinayətkar idi bu sirin ərtat. Töklükdə nə uşağın qanın? Xəbər çatdı Həzrət Əmirəl Mümininə. Qufədə. Canım sənə qurban olsun. Ya Əmirəl Müminin. Bu qədər ədalətsizdir. Bu qədər haqsızlığa necə dözmüsən? Bu qədər dünyanın bu qədər cinayətkar bir isyançar bir cəmiyyətin insanların müqabilində necə səbir eləmisən? Hz. Əmirəl-Müminə xəbər çatdı ki, bu sur Məkkəni, Mədinəni, Yəməni xaraba qoydu. Əmirəl-Mümin çıxdı məmbərə, Küfədə xütbə oxudu. Buyurdu ki, Onu bir tubusuran qad etle al yemen. Mənə xəbər çatdı ki, bu sur İbn Ertat lanətullah aley yəməni tutub və inni vallahi la azunnu anna haula hə il qawm seyudalu nəmkum. Amma biləsiz and olsun Allah'a tezliklə bu cinayətkar bu qəsbikar qovm bu dövləti sizin əlinizdən alacaq. Sizə hakimiyyət eləyəcək sizin üzərinizdə hökumətin yerləşdirəcək. Səbəbə bax, nə səbəb oldu ki, bu qədər cinayət törədən, bu qədər azğın olan, bu qədər qan tökən, heç körpələrə belə qıymayan. Bu qədər cinayətkar bir muaviyə, Həzrət Əliəs -Əl salamda tezliklə mən görürəm, yəqinim var ki, bunlar sizin üzərinizdə ağalığı eləyəcəklər. Bunlar sizin üzərinizdə hakimiyyət eləyəcəklər. Həzrət Əmirül Möminin sayr səbəbləri ki bu sözlər Hz. Əlinin nə qədər məzlum yaşamasına səbəbdir. Biri bundan ibarətdir: "Bi ictimarihim ala batilihim və tafarruqu kum an hakkikum." Siz haqq ola ola pərakəndəsiniz, onlar batil ola ola cəmdilər. Onlar öz batilliyində vəhdət qruplar, siz öz haqqınızda, haqqınızda pərakəndəsiniz. Və bir məsiyyətikum imamakum fil-haq və taətihim imamahum fil-batil. İkinci səbəb bundan ibarətdir. Onlar bir dənə batil imamlarının müqabilində itaat eləyirlər. Maviyənin bu qədər cinayətgərlərin cinayətini görürlər. Ona itaat eləyirlər. Amma siz öz haqq olan imamınıza qarşı isyan etməyəcəksiniz. Bu iki səbəb 3 və bi ada eda ihmul amanata sahibihim və xiyanetkum onlar öz əmanətlərin sahibinə qaytarırlar. O üçün nə söz veriblər, nə əmanət götürüblər, nə iş görüblər. Hər nə əmanətdi onlara, Muaviydən onlara təəfil verilib, onlar ona söz veriblər. Bu əmanəti o sahibinə qaytarırlar. İstər söz şəklində olsun, istər hər hansı bir vəsailə şəklində olsun, istər hər hansı bir əməl yerinə yetirmək şəklində bir əmanət götürüblər, bir mövzunu, bir məsələni, bir işi tir ular və bi ədaimul əmanətə sahibəm, ular əmanəti öz sahibinə qaytarırlar və xiyanətkum, amma siz xəyanət edirsiniz. Söz verirsiniz, xəyanət edirsiniz. İş tapşırıram, xəyanət edirsiniz. Öh, dəstləyinizə bir iş götürürsüz, xəyanət eləyirsiniz. Beytul-Mələq xəyanət eləyirsiniz. Hər nə yolla var, siz bu yolla mənə xəyanətdən əl götürmürsüz. Və biz səlahihim biladihim və fəsadikum onlar öz şəhərlərini abadlaşdırırlar, öz məmləkətlərini abadlaşdırırlar. Onlar öz şəhərlərində islahat aparırlar. Nizam-ı intizam yaradırlar, səlgə səhman yaradırlar, ordunun nizamını yaradırlar. Cəmiyyət arasında bir nizam yaradırlar, bu qədər batil də olsalar və fəsadikum, amma siz ey hey fəsad törətdiniz. Qohum əqrəbətində fəsad törətdiniz, qəbilə içində fəsad törətdiniz, qonşular arasında fəsad törətdiniz, məsciddə fəsad törətdiniz, möminlərin arasında təfriqət təfriqə salıb fəsad törətdiniz. Mənbərə işqal qaldırıb fəsad törətdiniz. İmamınıza qarşı fəsad törətdiniz. Elə hey fəsad, əlinizdən yerə qoyulmadı. Əlinizdən gələn qədər fəsad elədiniz. Bir halda ki, gəlmisiniz haqq qımamın yanında qərarlaşmısınız. Baxın, canım qurban olsun sənə ya Əmirül Möminin. Bu sözlər bizi bu qədər qəlbimizi ağladırsa, sən bunu əməli formada yaşamısan. Əmirül Möminindir. Heç fəsaddan geri çəkilmədiniz. Gör düşmən necə öz batilliyində bu qədər müttəfiqdir. Düşmən öz batilində nə qədər nizamlıdır, nə qədər fəsaddan uzaqdır, şəhərləri, məmləkətləri abad eləyir, işgucarlıqla məşğuldur. Eləsə hey siz yığığsız fəsad törətməyə. Elə hey siz cəm olduz fəsad törətməyə. Əmirül-möminün baxın bunlara nə deyir. Fələvaytəmən, fələvayt, fələvaytəmantu ahadukum ala qarbin la xəşəytu ay yəzəba belə alaqəti. Dir bundan qorxuram ha. Mən sizə bir dənə əmanət bir qab verəm, bir kasa verəm. Qorxuram onu ya əlinizdən salıb sındırasız, ya oğurlayasız. Yəni hər halda onun başına bir iş gətirəsiz. Hətta bax bir cam belə ha, bir su içməkdən ibarət olan bir camı Həzrət Əli (əleyhissalam) deyir, yəni bu qədərsiz fəsadə meyllisiz ki, bir su qabını belə sizin yanınızda qoymağı artıq mən ümid eləmirəm. Fələvə təmən tu ahadukum ala garbin la xəşəytu ayzəhabə bi alaqati. Qorxuram sizə bir su camı verəm. Bir kəsa verəm, hər halda da bu cür bir cam verəm sizə, bir qəabın verəm sizə. O ikindən istifadə eləyəllər. Mən qorxuram bunu sizin yarınızda əmanət qoyam, siz buna da xəyanət eləyəsiz. Hzrət Əli -əl (s.ə.) Bu suru bu hadisə, bu surun bu hadisələri törədəndən sonra Həzrət Əliyə çatan xəbərlərdən sonra ürəyi yanan halda bu mövzunu danışıb Həzrət Əmirül Möminin. Deyir, bir qabı sizin yanınızda əmanət qoymağa qorxuram. Ki, yəni ona belə riayət etmirsiz. Baxın, Küfənin vəziyyəti nə vəziyyətdə olub. Həzrət Əlinin vəziyyəti nə vəziyyətdə olub. Həzrət Əli nə qədər məzlum yaşayıb. O qədər ürəyi yanan Həzrət Əmirül Möminin Busribnə Ertata bilsinə qarğış, nə nifrətin eləmişdi, nə qarğış eləmişdi bizə deyərlər. Dedi Allah, o ölməmişdən qabaq onun dünyada canın əlindən al, e, ağlının əlindən al. Ağlını itirsin, dəli olsun. Allah bir an belə Busribnə Ertatar rəhmətini nazil eləmə. İnsan gələr bir də nə həddə çatar ki, imam ona nifrət eləyər, zamanın sahibi ona nifrət eləyər. Bu qədər günah, bu qədər isyan, bu qədər cinayət törədənlər bilsinlər ki, İmam birdən onların barəsində bu nifrətini eləsə, Höccət ibnül Həsən hal-hazırda bizim zamanımızda yaşayan bir imam, geybədə olan bir imam. Bu qədər insanlara zülm eləyənlər fikirləşsinlər, birdən Höccət ibnül Həsən buların barəsində deyər ki, Allah bir an olara rəhmləmə. Bu insanların aliqbəti nədir olar? qorxsunlar bu cür insanlar bu əməllərdən. Çəkinsinlər bu insanlar bu əməllərdən. Bu insanlara bu qədər zülm eləməsinlər dünyada. Bu müsəlmanlara bu qədər zülm eləməsinlər. Əgər Həccət ibnəl-Həsənin bir dənə nifrətinə tuş gəlsələr, and olsun Allahın izzət və cəlalına, bilsinlər dünya və axirət bədbəxtçilik qapılarında bərqərar olacaq. Ailələri, uşaqları bu bəladan qurtara bilməyəcək. Hər kəs bunlara qoşulsa bu bəladan qurtara bilməyəcək. Hər nəsildən, kökdən hər kəs bu eytiqadlı olsa bu bəladan qurtara bilməyəcək. İnsan yaxşı düşünsün bu barədə. Həzrəti Əli ibn Əbi Talib aleyhissalam dua elədi. Dedi Allah, bu ölməmişdən qabaq bunun ağlını əlindən al. Allah bir an belə buna rəhmini nazil eləmə, rəhmətini nazil eləmə. Rəhmətini çəkib osribnərlə tatının üstündən Çub bu sənin dinini Allah dünyasına satdı. Bu sənin dinində bu qədər cinayət törətdi. Bu insanlığa bu qədər fəsad törətdi. İnsanlıq yolunda bu qədər qan tökdü. Bu insanlığa bu qədər zərbə vurdu. Musribn Ərtatın ağqibəti də bəlliy olub da tarixdə. Bir zaman keçsə dəli oldu, düşdü vəsvəsə xəstəliyinə. Elə hey qışqırardı ki, mənə qılınc verin, döyüşmək istəyirəm. Verərdilər taxtadan düzəldən bir dənə qılıncı, bir dənə də E bizdə olanda misal ona bənzərində o zamanda ona bənzər hər hansı bir şey. Hava ilə doldurulan bir şey ki, hava vurardılar içini. Bizdə də elə şar formasında bir şey asırdılar göydən, əli çatan yəni bir yerdən. Biraz qəlbi hiss edən bu taxta qılıncla başlayardı döyüşməyə. O həddə çatdı ki, bunu artıq evdən çölə qoya bilmirdilər. İnsanların üzr istirəm sözümdən ifadəmə görə, insanların necəsatını yeyərdi. Əllərini bağladılar, sonra öz nəcasətini yeyərdi. Dönə-dönə üzr istəyirəm bu ifadəmə görə ki, istəyirəm bu surun ağibətini deyim. Hattadır, deyirdi ki, mənim əllərimi bağlayırsız. Mən bu nəcasəti yeməyəm. Mən bilirsiniz nə iş görmüşəm? 2 dənə körpəni öldürmüşəm ki, elə bir nolların nəcasətini yeyirəm. Bu sözləri ömrünün sonunda özü ifadə edirdi. Dəli olmuşdu Hzrət Əli buna dua elmişdi. Hzrət Əli imamlar Bu zülməhlinə dua eləyəcək öz yerində. Amma ən böyük zülm budur ki, Hz. Əli kimlərin sırcərgəsində yaşayırdı? Hansı cəmiyyətin insanların arasında yaşayırdı? Baxın, tarixdə yalnız və yalnız zaman keçib. Eyni düşüncəli insanlar yenə mövcuddur. İmam yolunda olduğunu iddia eləyir. İmamiyət tərəfdar olduğunu iddia eləyir, İmamətin haqq olduğunu bəzən batıl məktəb məzhəblərin müqabilində müdafiə eləyir. Amma sən gəl gör onun özünün İmam məktəbində törətdiyi işlərə bax. Nə Vəhdetə bir dəfə xidmət elədi. Nə təfriqədən bir dəfə çəkindi. Nə bir dəfə fəsaddan çəkindi. Elə hey daim ixtilaf, daim heç vaq əmanətə riayət eləmədi. Söz verdi, sözünə əməl eləmədi öhdəsinə iş götürdü, əməl eləmədi. Daim insanlar arasında ixtilaf yaratdı. Harda bir söz eşitdi, çalışdı onu insanlar arasında faşəliyə. Bu cür insanlar olub da Hz. Əli əleyhissəlamın mübarək ürəyindən qan axıdıblar. Hz. Əlinin məzlumiyyəti bu qədər idi. Bu cür bir insanların arasında yaşayırdı. Bu cür bir imamın yoluna qarşı xəyanət eliyən, imamın yoluna qarşı vəfaalı olmayan insanların arasında yaşayırdı. Və hər zamanda ki, məsumların yoluna qarşı insanlar vəfasını itiriblər, Allah xəyanətçiləri onlara hakim eliyiblər. Necə ki Abbasi, necə ki Əməvi, necə ki Mərvani, necə ki Zubeyri, bunların heç biri əsassız gəlməmişdi. Bunların hamısı məsumlara qarşı olan xəyanətin bədəli idi ödəyirdilər. Bunlar məsumların yoluna qarşı Xəyanətin əvəzi idi ki, Mütalallah bulara bularla rastlaşdırırdı. Həccac ibnə Yusif Mərvaniləri tərəfdən cufiyə hakim olmuşdu. Bu qədər Əliyə qarşı zülm eləyən cəmiyyət, bu qədər İmam Həsənə qarşı zülm eləyən bir cəmiyyət, bu qədər İmam Hüseynə qarşı xəyanət eləyən bir cəmiyyət bəyəm Həccac ibnə Yusifdən başqasınınma əllə düşər. Həzrətə Əl Aliəssalam bu məzlumiyyəti öz dövründə yaşayıb. Mütalallahdan istəyirik bizi imamlara qarşı xəyanətkar yox vəfalı olan şəxslərdən qərar versin. Assalamu alaykum və rahmetullah və, və bərəkatu.